Herkese selamlar. Bugün Müslüman futbolculardan qurulmuş bir heyət qurdu və bu heyətlə bərabər görək Çempionlar Liqasında hara kimi getmemiz mümkün olacaq. Hədəfimiz təbii ki də Çempionlar Liqasında çempion olmaqdır. Gəlin görək bu başlayacaq yoxsa yox. Videoya başlamışdan əvvəl qeyd edək ki, hazırda 750 abunəm var. Bu dəqiqə mən bu videonu çəkəndə. Kanala abunə olub, like atıb dəstək ola bilərsiniz. Hədəfimiz 1000 abunə olmaqdır və bu hədəfdə bizə dəstək olsa çox minnətdar olaram. İndi isə gəlin videoya keçək. Gördüyünüz kimi heyətimizdəki oyuncular bu oyuncuların təşkil olunub. Qapıda Bono var, müdafiədə Balde, Saliba, Rudiger, Hakimi, ya müdafiə Dembele, Çalhanoğlu, İlkay var, hücum xəttində Mane, Salah və hücumun irəlisində Benzema var. Bu da ikinci rəqimizdir və artıq məncə maçlara start verək. İlk oyunda rəqibimiz kim olacaq? Təbii ki, Çempionlar Liqası ilə başlayacağıq. Qeyd edək ki, bu komandanın Portuqaliyada Benfica komandasını etmişik və onların oyuncularını müsəlman oyunculara əvəz etmişik. Və müsəlman komanda, yəni ki, müsəlman timin ilk oyundakı rəqibləri hazırda bəlli olur. Benfica, rəqiblər Monaco, Atalanta, Brest, Leipzig, Manchester City, Bayer Leverkusen, Midland və Fener komandaları ilə qarşılaşacaq. Əslində çox da pis bir püş deyil əslində. Normal və yaxşı bir rəqiblər gələ bilər. Məncə yəni ilk 8 içərisinə girmə şanslarımız kifayət qədər çoxdur. İlk rəqibimiz isə Monacodur. Fransa komandası ilə qarşılaşırıq. İlk oyunda 2-2 bərabərə qaldı. Çempionlar Liqasının ilk oyunda. İlk oyunda 2 hesablı bərabərlik qeyd alınır. İndi isə keçirik ikinci tura. Və Çempionlar Liqasının ikinci turunda isə Atalanta ilə qarşılaşacaq. Gəlin ikinci tur oyunda simülyasiya edək. İkinci turda Atalanta ilə qarşı oyunda Karim Benzema, Sadio Mane'nin atdığı qollar sayəsində də müsəlman tim komandası bu oyunda da qələbə qazanmağa müvəffəq olur və 8-ci pilləyə qalxır. Hazırda 4 xalımız var. Üçüncü turda isə Fransa'nın Brest komandası ilə qarşılaşırıq. Gəlin bu oyunda simülyasiya edək. Fransa'nın Brest komandasına qarşı oyunda isə Muhammed Salah'ın atdığı qol sayəsində komandamız 1-0 hesabı ilə qalib gəlir və 3 oyundan sonra hazırda 7 xalımız var və 5-ci yılını qeyd edək görək hara qədər bu uğurlu seriямız davam eləmiş olacaq. Və 4-cü turda isə Almaniyanın Leipzig klubu ilə qarşılaşdıq. Səfərdə Muhammed Salah, Lamine Yamal atdığı qollarla 2-0 hesabı ilə qalib gəlmiş olduq. Xarici klubumuz əla şəkildə davam edir və ikinci hissədə qarşılaşırıq. 10 xalımız var. Artıq 4 tur simülyasiya etdik. İndi gəlin sonuncu tura keçək və görək son 8 turdan sonra klubumuz UEFA Çempionlar Liqasının liqa mərhələsində neçə xalla ikinci yerdə bitirməyə bacarıb. Elə isə getdik. Və indi isə gəldik Çempionlar Liqasının sonuncu oyununa. Sonuncu oyunda rəqibimiz Feyenoorddur. Gəlin bu oyunda simülyasiya edək. Feyenoordla oyunda simülyasiya etdik bu Çempionlar Liqasındakı sonuncu oyunumuzu. Əşrəf Hakimi, Karim Benzema və Lamine Yamal atdığı qollar sayəsində rəqibimizi 4-0 hesabı ilə məğlub edirik və ikinci olaraq bitirmiş oldu 19 xalla. Deməli, müsəlman tim komandamız, yəni müsəlman oyunculardan ibarət olaraq qurduğumuz heyət 19 xalla sezonu ikinci olaraq bitirmiş olur. Onu qeyd edək və keçirik 8-1 finala. Və Çempionlar Liqasının 8-1 finalında Almaniyanın Leipzig komandası ilə qarşılaşırıq. Bu oyun gəlin simülyasiya edək. İlk oyunda doğma da keçidlər önündəki oyunda rəqibimizi 3-0 hesabı ilə məğlub edirik. İndi isə keçək cavab oyununa. Və gəldik Çempionlar Liqasının cavab oyununa 8-1 finalda ilk oyunda 3-0 hesabı ilə məğlub etdiyimiz Leipzig komandası ilə qarşılaşırdıq. Səfərdəki oyunda rəqibimizə 2-0 hesabı ilə qalib gəlməyə müvəffəq oldu və bu qələbə sayəsində xallar adımızı 4-1 final turuna yazdırmış oldu. İndi isə gəlin keçək 4-1 finala. Və müsəlman tim komandamız UEFA Çempionlar Liqasının 4-1 finalında Borussia Dortmundla qarşılaşır. Gəlin bu oyunu simülyasiya edək. Kerem Ademi hesabı açır. Daha sonra başqa qol olur. Brahim Diaz, Kerem Aktürkoğlu 85 və 87-ci dəqiqədə 2 qol ataraq komandamızı
İlk oyunda 2-1 hesabı ilə qələbə qazanmasında böyük pay sahibi olurlar. İndi isə gələn keçək cavab oyununa. Və gəldik UEFA Çempionlar Liqasının cavab oyununa. Burada rəqibimiz Borussia Dortmundu ilk oyunda 2-1 hesabı ilə üstələməyə bacarmışdır. Bu dəfə isə səfərdəyə görə səfərdə hansısa hesab qeydə alınacaq. Rəqib 10 nəfərlə qaldı. 10 nəfər qalmasına rəğmən qol vurmuşdu. Kerem Aktürkoğlu yenə bizi Borussia Dortmund qarşısında qələbəyə gətirən qollar vurur və komandamız Borussia Dortmund səthini keçməyi bacarır və artıq Çempionlar Liqasında yarım finala vəsiqə qazanmış oldu. İndi isə gəlin keçək yarım finala. Və gəldik Çempionlar Liqasının yarım finalına. Çempionlar Liqasının yarım finalındakı rəqibimiz İspaniyanın Atletico Madrid komandası. Gəlin ilk oyun simülyasiya edək. İlk oyun səfərdə idi. Səfərdəki qarşımada 10 nəfərlə qalsa belə 1-1 bərabər qalmağa müvəffəq oldu və indi isə keçirik cavab oyununa. Və gəldik yarım finalın cavab oyununa. Bu dəfə evdə, doğma tribunlar önündə Atletico Madrid ilə qarşılaşırıq. İlk oyunda 1-1 bərabər qalmışdıq. Lamine Yamal, Hakan Çalhanoğlu fərqləndilər və Atletico Madridi 3-0 hesabı ilə məğlub edərək UEFA Çempionlar Liqasında müsəlman tim komandası adını finala yazdırmağa müvəffəq olur. Qeyd edək ki, bu komanda müsəlman oyuncuları təşkil olmuş komandadır. Ən çox qol atan oyuncular siyasətində hazırlanır belədir. Bu isə asist krallığı idi. İndi isə gəlin keçək finala. Və gəldik UEFA Çempionlar Liqasının finalına və final raundunda rəqibimiz qeyd edək ki, Bayer komandasıdır və bu oyunda ciddi üçlərimiz var. Claudio Koulibaly və Saliba bu oyunda bizə kömək edə bilmirlər. Bu isə bizim üçün ciddi bir itki əslində sayılmış olur. İndi isə gəlin keçək oyunumuza. Ümid edək ki, hər şey bizim üçün yaxşı bitər və maçı simülyasiya etdik. Maç başlayıb Hakan atdı. Daha sonra Jamal Musiala, Michael Olise, Hakan atır. Təəssüflər olsun ki, penalti siyasında Bayern Münchenə 4-2 hesabı yolcuruq. Təbii ki də müsəlman komandamız UEFA Çempionlar Liqasında müsəlman oyunculardan qurulmuş komandamız maksimum olaraq final qədər gəlməyə bacarır. Finalda isə təəssüf ki, penalti siyasında Bayer komandasına uduzmuş oldu. Və bu karyeranın da beləliklə sonuna gəlmiş oldu. Növbəti hansı karyeраlar istəyirsiniz, hansı videolar istəyirsinizsə yorumlarda, şərhlərdə yazmağı unutmayın. İndi isə sizlərlə sağollaşıram. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşmək ümidi ilə. Hələlik.